Kardeş soruşur ki, Veysel kardeş, ayakta suyu içmek haramdır, yoksa nəh gəlisi, yoksa bunu barədə istəyir. Kısacası belə sizə mən bunu izah edeyim. Bu barədə hədislər var, haradasa eyni mənanı daşıyan 6 dənə hədis var. Eyni mənanı daşıyan 6 dənə hədis var. Ənəsi bin Məlikdən gəlir, Ənəsi bin Məlik radiyalanmadan. Hədis Müslimdədir. Bir Peygamber sallallahu aleyhi ve sellem ayaq üstə su içməyə qadağan elədi. Sonra həmçinin Əbu Hüreyrədən gəlir, İmam Müslim rivayət edir, yenə hədisi. Deyir ki, Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, لَا يَشْرَبَنَّ أَحَدٌ مِنْكُمْ قَائِمًا Sizdən heç kəs suyu ayaq üstə içməsin. Və kim unudaraq içərsə, qussun, qaytansın. Lakin bu hədisin axırındakı cümlədə ixtilaf var, yəni elm əhlinin arasında ki, o Əbu Hüreyrənin sözüdür, yoxsa hədisdir. Ona görə Şeyh Albani rəhməhullah silsilətü Bayyə kitabında, Zəif silsilə kitabında, ikinci cildində gətirir ki, bu axırıncısı Əbu Hüreyrənin sözüdür, hədis deyil. Bu iki hədis ümumiyyətlə qadağan olması barəsindədir. Və bir çox hədislər də var ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin özü və yaxud da sahabələrin ayaq üstə içdiyini sübut edir. Məsələn, İbn Abbas radiyallahu anhdan gəlir ki, İbn Abbas radiyallahu anhdan gəlir ki, bir səqacın nəbiyyə sallallahu aleyhi ve sellem min zəmzəm bəşəridə və huvə qaim. Bir Muhammed sallallahu aleyhi ve selləmə zəmzəm suyu təqdim elədim və Peygamber sallallahu aleyhi ve sellem həmin suyu ayaq üstə qəbul elədi, ayaq üstə içdi. Hədisi İmam Buxari Müslim rivayət edir. Və həmçinin hədis var, qardaşlar, Buxari də gəlir, Nəzzəl ibn Səmrada. Nəzzəl ibn Səmrada. Deyir ki, Əli radiyallahu anhu, Rahbə deyilən qapı var məsciddə. Rahbə qapısının yanına gəlir və əlinə suyu götürür və ayaq üstə suyu içir. Və deyir ki, mən Muhammed sallallahu aleyhi ve sellemin belə etdiyini gördüm. Və həmçin hədis var. Abdullah ibn Umar radiyallahu anhumadan hədisi İmam Tirmizi rivayət edir. Hədisi İmam Tirmizi rivayət edir. Deyir, kunnə nə'kulu alə ahdi Rasulullah sallallahu aleyhi ve sellem və nəhnu nəmşi və nəşrabu və nəhnu qiyam. Deyir, Muhammed sallallahu aleyhi ve sellemin dövründə biz, yəni sahabələri nəzərdə tutur, deyir, biz səfərə çıxardıq. Muhammed sallallahu aleyhi ve sellem dövründə deyir, biz səfərə çıxardıq. Muhammed sallallahu aleyhi ve sellemlə bərabər. Və biz ayaq üstə yemək yiyərdik, ayaq üstə su içərdik. Və Peygamber sallallahu aleyhi ve sellem bunu onlara qadağan etməzdir. Hədisi İmam Tirmiz rivayət edir və səhihləşdirir. Hədisi İmam Tirmiz rivayət edir və səhihləşdirir, qardaşlar. Deməli, bu iki toplum hədisləri götürsək, əziz qardaşlarım, o nəticəyə gəlmək olur ki, ayaq üstə su içmək, oturaraq su içmək əsl budur. Sünnə odur ki, bir insan oturaraq su içsin. Sünnə budur. Amma bir insan ayaq üstə içmək istəyərsə, bu da caizdir, bu da olar. Deməli, qadağan hədislərdən nəzərdə tutulur o ki, əfzəldir ki, oturasan, ayaq üstə gələn hədislərdə də gəlir ki, ayaq üstə içə bilərsən. Və əhl-i sünnə icma edir ki, hədisləri əməl etmək üçün cəm etmək, bir qismini əməl edib, bir qismini tərk etməkdən daha yaxşıdır. Ona görə əlhamdülillah hədisləri cəm eləyəndə nəticə bu alınır ki, əfzəldir. Əfzəldir ki, oturub içəsən, əfzəldir ki, oturub içəsən, sünnə budur. Amma ayaq üstə içmək də icazəlidir. Yəni, bir adam ayaq üstə su içərsə, günah qazanmır. Muhammed s.ə.v. içibdir, Əli radiyallahu anhu içibdir və Abdullah ibn Umar özü və sahabələrdən rivayət edir ki, biz bunu edirdik. Və həmçinin İmam-ı Ləqnəvi, Maliki alimlərindəndir. İmam-ı Ləqnəvi, Muvatta kitabının şərhində bu məsələyə çıxmış ki, deyil ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcəsindən, Ayşə radiyallahu anhədən, bir də Sa'd ibn Əbi Vəqqasdan sabit olmuşdur ki, onlar ayaq üstə su içməkdə heç bir problem və sıxıntı görməzdilər. Və həmçin İmam Ləqnəvi, İmam Maliki Muvatta kitabının şərhində gətirir ki, Əli radiyallahu anhu, Osman ibn Affan və Umar ibn Xattab və hər üçü ayaq üstə su içərlərdir. Deməli, bundan nə başa düşülür, qardaşlar? Məsələnin dairəsi genişdir, həmdülillah. Kimsə buna görəsə, kiməsə təyin edib və kimsə çəkindirməsi doğru deyil. Lakin ona da İmam Maliyyə ki, sünnə odur ki, içərlər. Və müasir alimlərdən xatırladığım, yəni hal-hazırda bunu tələsik olaraq, yəni qısa çatdıraraq
Muasir alimlerden de mesela Şeyh İbni Hüseymin, Şeyh İbni Hüseymin Riyaz-ı Salihin kitabının şerhinde getirir ki diyor, bu meselede hadislerin cemeliyende o neticeye gelme olur ki mesele efzeliyet meselesidir. Haram halal meselesi değil. Yani kim böyle ederse halal edip, kim böyle ederse haram edip. Ve bu o meselelerden değil. Bu efzeliye meselesi. Hansı efzeldir? Değil ki oturma içmek daha efzeldir ama ayak üstü su içmek de icazelidir. Ve hemen reydedir kardeşler, hemen reydedir Şeyh İbn-i Baz rahmetullah. Ve hem için Şeyh Abdurrazzak Afifi, hem için Şeyh İbn-i Korun. Bunların hamısı büyük alimler lecinesindir. Bunlar da elave olarak size yine bir fayda olarak deyin. İbn-i Hecer rahmetullah Sahih Bukhari'nin şerhinde, İbn-i Hecer rahmetullah Sahih Bukhari'nin şerhinde Fethül Bari'de getirir ki ayak üstü su içmeyin icaza olmağını alimlerin çoğu görür. Ki icaza bir toplum alimler görmüyor. Tabii ki esas ayak üstü su içmeyin haram olduğunu göre zahiri mezhebidir. Zahiri mezhebidir. Bazı müasirlerden onu destekleyenler de var. Her halde kısa bir alamak budur. Doğrusu Allah'a var. İhlasla.com saytı tarafından takdim olundu.